Kıymetli tamaşaçılar, uzun fasilədən sonra, 30 illik fasilədən sonra Ağdamın giriş kapısına, oranda çekin zähmet olmasa, Ağdamın giriş kapısında məhz bu bizim Ağdamla Bərdəni birləşdirən bu körpünün altında 30 illik fasilədən sonra Xaçın çayı öz sahilinə qovuşdu. Ordumuz erməni işğalından azad etdi. Şükürlər olsun ki, Xaçın çayı bu günləri axıb gəlib öz yurdu ilə, öz torpağı ilə qovuşur. Allahın bu günlə şükürlər olsun ki, bu gün biz burada rahat nəfəs alırıqsa, burada dincəliriksə, şəhidlərimizin, qazilərimizin, ordumuzun hesabına biz durduyuq. Allah bütün şəhidlərimizin yerini cənnət eləsin, qazilərimizə şəfa versin, ordumuzu qorusun. Mən çox xoşbəxt anlayam ki, mənim oğlum vətən uğrunda, torpaq uğrunda şəhid olur. Bugünkü suyu, torpağı bizim üçün azad etdi. Yaşasın Azərbaycan, yaşasın Qarabağ, yaşasın İlham Əliyev canavarı.